Gülbağan xanım, birinci bizim dəvətimizi qəbul edib, bizim bu Milli TV Nöqtaz İnformasiya Xəbər Portalının studiyasına gəldiyinizə görə təşəkkür edirik. İlk əvvəl sualımızı belə başlamaq istəyirik. Sizin rəhmətli İlhami xanımla qohumluq əlaqələriniz, qohumluq münasibətləriniz haqqında, o qohumluq dərəcələri haqqında istəyərdik ki, bizə birinci məlumat verəsiniz. Bizim İlhami xanım mənim böyük bacım olub. Yəni biz doğma üç bacı, bir qardaşıq. Doğma deyəndə İlhami xanım mənim atamın birinci həyat yoldaşı Tikezban xanım olub. Ondan olan evladıdır. Ən böyük evladı İlhami xanım birinci evladı olub. Biz sonra İkinci yoldaşından olan uşaqları doğma, amma bizim yani doğma ögeyi bizim aramızda elə söhbətlər olmur. Biz çox isti münasibətimiz olub, çox mehriban olmuşuq. Biz ögeyliyi bilməmişik. İlhami xanım bir yerə gedəndə, xaricə, başqa bir ölkələrə gedəndə, Tikezban xanım Həbib mənim rəhmətə gedəndən sonra Tikezban xanımı gətirib qoyurdu bizdən. Bacımın evində qoyurdu. Çıxıb gedirdi. Yəni biz Tikezban xanım bizə doğma ana kimi olub, yəni əziz insan olub. Rəhmətə gedəndə də onun yaz mərasimi, cümə axşamları, qırxı, hamısı mənim bacımın evində, İradə bacımın evində olub. Yəni biz o qədər mehriban olmuşuq. Biz indi bu bəzi yoldaşlar danışır ki, bizim münasibətimiz olmayıbdır, biz haradan çıxmışıq. Biz həmişə olmuşuq, İlhami xanım da həmişə bizi çox istəyib. İndi İlhami xanımın özünə görə öz xarakteri var idi, yəni biraz egolu xanım idi da, amma onun ürəyi, çox gözəl ürəyi var idi. O bizi hamımızı, ya məni, ya bacımı, ya rəhmətli bacımı, ya şəhid qardaşımı, on balaların, İlhami bizi çox istəyərdi. İndi istəməsin, Allah o dünyasını versin. Amma o rəhmətə gedib, indi heç yeri də deyil bu, yenə də bu şov yaradırlar. 25-i... Ayın 25-i Təzəpirdə biz il dönümüdür İlhami xanımın. Yəni biz il verəcəyik. İlhami sevənlər buyurub gələ bilərlər. Mən nə qədər mən yaşayıram, nə qədər mənim canım var, o qədər də mən bacımın adını yaşadacam. Yəni mən şov aləmindən uzaq bir olan insanım. Mən incəsənətdə deyiləm ki, deyim mən nəsə bir başqa cür yanaşım bu işə, amma mənim də öz yolum var. Mən bilərəm, yəni mən onun üçün nə eləyə bilərəm, onu da eləyəcəm. Gülbağan xanım, siz İlhami xanımdan savayı iki qardaş, iki bacı olmuşsunuz da. Üç bacı. Yəni, o digər qardaş və bacılarla İlhami xanımın münasibətləri necədir? Vallahi heç doğmalar büyün elə əziz mehriban deyirlər. Çox yaxşı. Çox yaxşı. Mənim bir qardaşım rəhmətə gedib, bir bacım da rəhmətə gedib. Erlana bacım rəhmətə gedib, bir də Çingiz qardaşım rəhmətə gedib. Bizim ailədə biz ögəy doğma nə olan şeydir, biz ögəyli elə söhbət olmuyor, biz belə şeylər bilməmişik. Və bilmirik də, büyün də bilmirik. Bu, artıq bu yazılar, söhbətlər, bunlar bizim ailəyə yaraşan söhbətlər deyil. Bu yaxınlarda və İlhami xanım dünyasını dəyişəndən sonra ortalığa bəzi söhbətlər çıxdı. Onun yaxın qohumu Orxanla bağlı ki, onun övladıdır. O sizə bəzi ittihamlar irəli sürdü. Sonra mətbuatda və kildə gedən məlumatlara görə siz tərəfdən də ona bəzi də siz, yəni o ailə üzvləri, İlhami xanımın ailə üzvləri tərəfindən də ona bəzi açıqlamalar oldu. Bu barədə nə deyə bilərdiniz? Nadirov Orxan
O İlhamə xanımın nə oğlu deyil, nə oğulluğu deyil. Onun anası Lalə xanımdır. Atası da Əhməd müəllimdir. Nadirov Orxan İlhamənin xalası nəvəsidir. Qohumdur, uzaq qohumdur. O uşaqlıq vaxtından, yəni Tikezban xanımın bacısı nəvəsi olub, olub, gedib, gəlib, mehriban olub. İlhamə xanım istəsəydi, mən başa düşdüm sizin verdiyiniz sual nəyə görədir. Düz bir ildir Orxan Nadirov məhkəmələri gəzir. Yeganə İlhamə xanımın ölümündən sonra o evlad olmaq istəyir. O mümkün olan şey deyil, elə şeylər olmur. İlhamə xanım istəsəydi sağlığında, o onu oğul kimi, İlhamə xanım üçün ona eləmək heç nə idi. O heç vaxt istəməyib Orxan onun evladı olsun. Şov aləmidir də, o İlhamə xanım məcbur idi. Yəni bir dəfə, iki dəfə, yəni orada-burada dedi ki, mənim oğlumdur. Bir də İlhamə xanımın oğlu nə oğlu, nə qızı olmayıbdı. İlhamə xanımın heç vaxt evladı olmayıb. Amma Orxanı da o özünə evlad görmək istəmədi. Son dəqiqəyə kimi, dəqiqəsinə kimi. O mənim tanıdığım elə bir adam var və lazım olsa o adam da eşidir, bilir. Lazım olsa sübut da eləyə bilərəm ki, İlhamə xanımın 2 saat rəhmətə getməmişdən qabaq o son sözün o adama da demişdi ki, mən heç vaxt Orxanı evlad kimi görmək istəmirəm. Onun məncə məhkumluğu da olmuşdu, belə bir... Olmuşdu, bəli, olmuşdu. 9 ay zindanda da yatmışdı o. Olmuşdu elə bir şey. Son olaraq sizin istəyərdik ki, fikrinizi bilək, Gülbahar xanım. Yəni, sonda bu İlhamə sevərlərə, İlhaməni belə həmişə özlərinə necə rəğbət bəslədikləri bir insan kimi qəbul edən şəxslərə istədiyi son sözümüzü, son fikrimizi bildirəsiz. İlhamə sevənlərə onu deyə bilərəm ki, hamınıza öz təşəkkürümü bildirirəm. Allah mənim deyirlər, nə olar, insanın ömrü az olur, qoy olsun. Sevinək sevginin ölməzliyinə. Yəni, mən bacımı çox sevirəm və onun sənətini çox sevirəm və sizləri də çox sevirəm. Kim İlhaməni çox istəyir, sənətini çox sevir, Allah onları istəsin. Çox sağ olun, təşəkkür edirəm. Biz də təşəkkür edirik və 25-i də 40 mərası, il mərasiminə zədə tutulub. Bəli, bəli. Mən İlhamə üçün Allah qoysa, avqustun 17-si onun ad günüdür. Mən onun üçün kitab yazıram, yəni materiallar yığıram. Çalışıram da mən bacardığımı, əlimdən nə gəlsə, mən onu həmişə yaşadacağım. Xatirələrdə. Həmişə yaşadacağım. O xatirəsi, o ölməz bir, o gözəl sənətkar idi, o gözəl. Onun o şedevr mahnıları, İlhamənin gözəl insanı idi, İlhamənin gözəl ürəyi var idi. O, çox adamlar onu bəlkə də başa düşmürdü. Amma İlhamə çox saf, gözəl insan olub. Allah rəhmət eləsin. Bu qədər, çox sağ olun, Allah ölənlərinizə rəhmət eləsin. Təşəkkür edin, sağ olun. Siz də təşəkkür edin.